onlar müstəqil dövlət kimi yaşayır və onlar Azərbaycandan müstəqillik almalıdırlar. Bir kəlmə də yoxdur, Paşinyan, nə oldu bəs? Bu nə oldu Paşinyan, deyəsən, bir çox illər ərzində dillərdə qalacaq. Nə oldu Paşinyan, yol çəkirdin Cəbrayla, rəqs edirdin. Nə oldu bəs status? Cəhənnəmə getdi status, göra getdi status, görba gör oldu status, yoxdur status. Və olmayacaq. Nə qədər ki, mən prezidentəm, olmayacaq. Ona görə bu sənədin çox böyük mənası var. Əminəm ki, Azərbaycan xalqı bu sənədə böyük diqqət göstərərək, böyük diqqətlə oxuyacaq və görəcək ki, nə qədər böyük bir siyasi qələbə qazanır.